Salam uşaqlar. Bu dəfəki izahımız inşallah tənliklər sistemi tənliklər. Burada birinci sualda deyir ki, bu tənliyin kökündən 10 vahid böyük olan ədədi tapın. Bunun məxrəci 1-dir. Çarpaz vursaq 15 üstəgəl x-i 1-ə vuranda elə özünə bərabər 4-ü 5-ə vurduq 20. X də bərabər olacaq 20-dən 15-ə çıxdıq elədi 5. Kökü tapdıq. Tənliyin kökü həmişə x-dir. Bundan 10 vahid böyük olan ədəd 5 üstəgəl 10 bərabərdir 15-ə. Cavab C variantı. Deməli, burada deyir ki, tənliklər sisteminin sonsuz sayda həlli olarsa, dəyişənlərinin qiymətini tapın. Tənliklər sisteminin 3 dənə qaydası var idi. Sonsuz sayda həlli, yeganə həlli və boş çoxluq. Sonsuz sayda həlli olanda A-nın 2-yə, X-in əmsallarının, Y-in əmsallarına Y-in əmsallarının və cavablarının, yəni C-lərin, A, B, C-lərində A1-in A2-yə nisbəti, B1-in B2-yə, C1-in C2-yə nisbəti. Bu 3 dənə nisbət hamısı bir-birinə bərabər olanda sonsuz sayda həll olur. İndi burada biz çarpaz vursaq birinci nisbətlərə baxaq. A-nın 4-ə hasili bərabərdir 2-nin M hasilinə. 4A bərabərdir 2M-ə. Hər tərəfi 2-yə bölsəm 2A bərabər olacaq M-ə. Deməli, M 2A-ya bərabərdirsə, baxın, burada bu əvvəldə bizə vermişdi. M-in yerinə gətirib 2A qoyacağım. A üstəgəl 2A bərabərdir 3-ə. Burada da 3A bərabərdir 3-ə. A da bərabərdir 1-ə. A 1-dirsə, onda M də 2A-ya bərabər olduğu üçün 2-ni 1-ə vurdum, o da elədi 2. M-i də tapdıq, A-nı da tapdıq. İndi bizə lazımdır ki, B-ni tapaq. Gətirirəm burada ikinci nisbətdə M-i qoyuram yerinə. M2-dir, bölünsün 4 bərabərdir 5 bölünsün B. Çarpaz vururam 2B bərabərdir 20-yə, B də bərabərdir 10-a. Üçünü də tapdıq, dəyişənlərin qiymətini tapdıq. Burada deməli deyir ki, tənliyin kökləri fərqi. Biz bilir ki, tənliyin kökləri fərqi x1 ilə x2, x1 çıxılsın x2 bizə verib 6 və v-yə əsasən 1, 2, x kvadrat üstəgəl bx üstəgəl c bərabər 0 tənliyində x1 ilə x2-nin cəmi bizə əks işarə ilə mənfi b, b-nin əks işarə ilə verir. Hasili isə c-ni verir. Şimdi burada x1 ilə x2-nin cəmi b-nin yerində burada 10, mənfi 10'dur. Onun əksi 10 olacaq. Bunda sistemi alıb tərəf-tərəfə toplayırıq. x1 ilə x1 toplayanda 2x1, mənfi x2 ilə müsbət x2-ni toplayanda bunlar getdi 0. 6 ilə onu topladıq 16. x1 bərabər oldu 8-ə. Bizdən nəyə soruşur? Q-nü tapın. x1 8-dirsə, bunların cəmi nə idi? 10 idi. 8-in üstünə gəlirəm x2 bərabərdir 10-a, x2 də bərabərdir 2-yə. Bizdən Q-nü soruşur. Q də nədir? x1 ilə x2-nin hasili. Yəni C-nin yerindədir də Q. O da 2 vurulsun 8, elədi 16. Burada deyir ki, tənliyin kiçik kökünü tapın. X üstü 4 bərabərdir 11 üstəgəl 5. X üstü 4 bərabərdir 16-ya. Bu da biz bunu tapmaq üçün hər iki tərəfi 4-cü dərəcədən kökə salarıq. 4-cü dərəcədən burada x qalır, bərabərdir müsbət mənfi 2-nin, yəni kvad üstü 4. Bizə bu modul da çıxır axı. Həmişə bilirik ki, bu cüt dərəcədən köklə dərəcə gedəndə modul da çıxır. Moduldan bu da əgər burada da bilir ki, modulu x bərabər olacaq 16-cı dərəcədə, 4-cü dərəcədən 16-dan da 2 çıxır. Bu da hansı ədədlər ola bilər? x1 ola bilər müsbət 2, x2-də yəni modul x 2-yə bərabərdirsə, x2 və mənfi 2 ola bilər. Bizdən kiçik kök soruşduğu üçün mənfi 2 A variantı. Deməli uşaqlar, burada bizdən x, y hasilini soruşur 5-cidə. Yuxarıdakı birinci tənliyi kvadrata yüksəldək. Olacaq x-in kvadratı çıxılsın 4xy bunların hasilinin 2 misli. Üstəgəl 4y kvadrat bərabərdir 1-ə. Burada x kvadrat üstəgəl 4y kvadratın yerinə bunu saxlayaq, 4xy sağa keçirək. 1 üstəgəl 4xy eləyir. Baxın bu ifadəni burada. Baxın bu ifadəni gətirirəm ikinci tənlikdə. İkinci tənliyimiz nədir? X-in kvadratı çıxılsın. Qırmızı ilə yazım seçilsin. X kvadratı çıxılsın xy üstəgəl 4y kvadrat bərabərdir 31-ə. Burada elə bir x kvadrat üstəgəl 4y kvadratın yerinə bu ifadəni yazıram. 1 üstəgəl 4xy çıx xy bərabərdir 31-ə.
Burada 4xy çıx xy bizə verəcək müsbət 3xy. Elədir. 1 üstəgəl 3xy bərabərdir 31-ə. Burada da 3xy bərabərdir 31-dən çıxdıq 1 elədi 30. Xy hasildə bərabər olur 30 bölünsün 3 ödəyir 10. Burada şalar hər tərəfi kvadrata yüksəldik. Kök getsin. Kvadratla kök gedəndə qalacaq 3x çıxsın 2 bərabərdir 25-ə. 3x bərabərdir 25 üstəgəl 2 27. X bərabərdir 9-a. Bizə nə soruşur? Sadəcə bunu D variantı. Burada aşağıdakı tənliyi bilirik ki x çıx y. X üstəgəl y-in düz surudur. Bərabərdir 9-a. X çıx y 1-ə bərabərdir. Deməli 9-u 1-ə bölsəm, deməli cəmi də 9-a bərabərdir. İndi aşağıda yazırıq. X çıx y bərabər 1-ə, x üstəgəl y bərabərdir 9-a. Sistemi alırıq, tərəf-tərəfə toplayırıq. X-lə x-ə topladım 2x, mənfi y-lə y getdi. 1-lə 9 topladıq 10. X də bərabərdir 5-ə. X-i tapdıq. Gətirib burada istədiyimiz bir tənlikdə yerinə qoyacaq. Ya, baxın, ya birincidə, ya da ikincidə fərqi yoxdur. Gətirirəm, ikincidə qoyuram yerinə. X 5 üstəgəl y bərabərdir 9-a, y də bərabərdir 4-ə. Bizdən x, y hasilini soruşur, o da eləyəcək 20. Deməli, uşaqlar 8-də deyir ki, bu ifadəsinin qiyməti ikinci ifadənin qiymətindən 90 vahid böyükdür. Hansı böyükdürsə həmişə böyükdən kiçiyi çıxın, bərabər eləyin çox olan hissəyə. Və yaxud da böyüyü bərabər eləyin, azın üzərinə gəlin çoxu bərabər, yəni nə qədər çox olduğunu. Və yaxud da yəni 2y, 3y vurulsun, 3y çıxılsın 1 bərabərdir. İkinci ifadə üstəgəl 90. Yəni tutaq ki, A B-dən 5 vahid çoxdur. 5 vahid çoxdur. Onda A-nı bərabər edirsiniz, B-nin üzərinə 5 gəlirsiniz. Yəni az olanın üzərinə gəlməlisiniz ki, bərabər olsun bunlar. İndi birinci yazdığım kimi də yazmaq olar. Yəni böyükdən kiçik, yəni A-dan çıxıb B-ni 5-ə bərabər edə bilərsiniz. İndi yuxarıda 2y-i bu hissələrini də silin. Vurub açanda 2y 3y vuranda 6y kvadrat, 2y mənfi 1 vuranda mənfi 2y. Buna indi mənfi y kimi baxırıq. Mənfi y 7 vuranda mənfi 7y, mənfi y müsbət 6y vuranda mənfi 6y kvadrat. Bərabərdir 90-a. 6y kvadrat ilə mənfi 6y kvadrat getdi. Mənfi 2y, mənfi 7y, mənfi 9y elədi. Bərabər 90-a. Y də bərabər 90-ı mənfi 9-a böləndə mənfi 10. Bizdən nəyə soruşur? İfadəsinin qiymətindən 90 vahid. Yəni ki, y-in qiymətini soruşurdu. Yəni y-in hansı qiymətində o hissəsi yazılmır. Mənfi 10. Deməli, uşaqlar, burada bizə deyir ki, bu tənliyin, kvadrat tənliyin kökləri cəmini 0 edən adını ala biləcəyi qiymətlərin cəmini tapın. İndi burada köklər cəmi biz dedik ki, x1-dən x2-nin cəmi mənfi b-yə bərabərdir. Amma burada şərt olmalıdır. Nə zaman? X kvadratının əmsalı 1 olmalıdır. X kvadratının da əmsalının 1 olması üçün hər tərəfi biz 3-ə bölürük. Bu olacaq x-in kvadratı üstəgəl 2a kvadrat çıxılsın 2a kvadrat çıx 10a üstəgəl 6. Bu ifadəni bölürük 3-ə. X çıxılsın a kvadratını bölürük 3-ə. Bərabər 0. İndi x1-dən x2-nin cəmi bərabərdir. Ayrı-ayrı hamısını bölürəm 3-ə belə. Çıxılsın 10 bölünsün 3. Niyə mənfi yazsın? Bir dəqiqə. Buradan da görə mənfi yazdım ki, bunu qabaqda yazırım. Mənfi b-yə bərabər olduğuna görə. Deməli ki, bu cəm 0 olmalıdır. İndi mötərizəni açsaq, mənfi 3-də 2a kvadrat üstə 10 bölünsün 3a çıxılsın 2 bərabər 0.
Demək, kvadrat tənliyin köklərinin cəmi 0 ilə A-nın ala biləcəyi qiymətlərin cəmi. İndi nə edirik? Bizdən A-nın ala biləcəyi qiymətlərin cəmini soruşur. İndi biz burada A1 ilə A2-nin cəmini soruşur da bizdən. İndi bunu tapmaq üçün biz yenə hər tərəfi 3-də 2-yə, -3-də 2-yə bölərik. Bu olacaq A kvadrat. Müsbəti mənfiyə bölündə qalacaq bu. Qıraqda yazıram. Məsələn, 3-də 10-u bölürəm 3-də 2-yə. 3-də 10 olduğu kimi qalır. Bölmə vurmaya çevrilir. Bu da olur 2-də 3. Bunlar gedəcək. Bunlar gedəcək. Burada 1 qalır. Burada 1, burada 5 qalır. Bunun cəmi oldu 5. Deməli, burada oldu 5A. Biz o sabah bu hissə lazım idi. Sonra -2-ni -3-də 2-yə böləndə işarə müsbət olacaq. Olacaq 2 vurulsun 2-də 3. Bunlar da gedəcək. Cavab qalacaq 3. 3 bərabərdir 0. İndi burada da A1 ilə A2-nin cəmi əks işarə ilə 5 olur. Bizdən elə bunu soruşur. C variantı. Deyir, tənliyin kökü 2-dirsə A-nın qiymətini tap. Kök deyən kimi o dəqiqə x bərabər 2. A açılsın 7, vurulsun 2, bərabər 8. A açılsın 7, 8'i 2'ye böldüm 4. A da bərabər 4 üstə gəl 7 elədi 11. D variantı. Deməli, burada şala 2, x çıxılsın 2. Çıxılsın, bunu vurğulara ayırsaq, cəmi, bax bu versin, hasili bu versin. 2 ilə 3'dür. X çıx 2, x çıx 3. Mötərizə yazıram. Bərabər 0. İndi iki ifadədə də ikisində də x çıx 2 var. Modulda x çıx 2-ni çıxartdım mötərizə xaricinə. Təkrar yəni ki, belə. Bir dənə də mötərizə açıram. Buradan bunu birincini x çıx 2-yə böləndə 2 qalır. Çıxılsın. İkinci ifadəni böləndə modulda x çıx 3 qalır. Bərabərdir 0. Bir dəfə birincini 0-a bərabər edirik. Burada x çıx 2 bərabər olacaq 0-a. x1 oldu 2. Bir dəfə də ikincini modulda x çıx 3 bərabərdir 0-a. Modulda x çıxılsın 3 bərabərdir 2-yə. İndi burada əgər hər hansı bir modul müsbət ədədə bərabərdirsə, onun həm müsbətini, həm mənfisini götürəcək. Bir dəfə müsbət 2-yə, bir dəfə də x çıxılsın 3-ü mənfi 2-yə bərabər edirik. X bərabər olur 5-ə, x bərabər olur mənfi 2 üstə gəl 3 müsbət 1-ə. İndi köklərin cəmini. Deməli, bu ikinci kök, bu da oldu üçüncü kök. 2 üstə gəl 5 üstə gəl 1, bu da elədi 8. Sonra x kubu bərabərdir mənfi 27-yə. X kubu bərabərdir mənfi 27-də mənfi 3-ün kubudur. Kublar gedəndə x bərabər olacaq mənfi 3-ə. Cavab oldu Y variantı. Burada deyir ki, tənliyin köklərinin kvadratları cəmi. Diqqətli olun. Bir var köklərinin cəminin kvadratı. Cəminin kvadratı deməkdir ki, birinci cəmi tapıb sonra kvadrata yüksəlirsiniz. Bir də var ki, kvadratları cəmi deyirsə, ayrı-ayrı kvadratları tapıb sonra cəmini tapırsınız. Yəni, belə olanda kvadratları yüksəlib sonra cəm tapılır da. İndi bizdən bunu soruşur. x1-in kvadratı üstə gəl x2-nin kvadratı bərabərdir sual. İndi viyyətə əsasən biz bunu tapaq. x1-lə x2-nin cəmi bizə mənfi 3 verir. x1-lə x2-nin hasili isə mənfi 1 verir. İndi biz bax bu ifadəni, bir dənə düstur, köməkçi düsturumuz var idi. A kvadrat üstə gəlib B kvadrat. Əgər A üstə gəlib B ilə ifadə edirdimsə, çıxırdım 2AB-ni. Əgər A çıx B ilə ifadə ediriksə, üzərinə 2AB gəlir. İndi bizim əlimizdə bunlar cəm var, bir də hasil var. Gətirib qoyuram yerinə x1-in kvadratı üstə gəl x2-nin kvadratı bərabərdir x1 üstə gəl x2 kvadratı çıxılsın 2 vurulsun x1 vur x2. x1-in x2-nin cəmi mənfi 3 eləyir, mənfi 3-ün kvadratı çıxılsın 2 vurulsun mənfi 1. O da bərabərdir 9, mənfi 2-ni mənfi 1-ə vuranda müsbət 2 üstə gəl 2, bu da elədi 11. C variantı. Burada deyir ki, tənliyin köklərindən biri 1-dirsə, A-nın qiymətini tapın. Biz bilirik ki, bunun qüvvətində 2 varsa, bunun 2 dənə kökü var. x1 və x2. x1-i deyir ki, köklərindən biri 1-dirsə, gətiririk bu 1-i, harada x gördük, yerinə qoyuruq. 3 vurulsun 1-in kvadratı, çıxılsın A vurulsun 1 bərabərdir 0. 3 çıxılsın A bərabərdir 0, A da bərabərdir 3-ə.
Tapdıq bunu. A3 isə gətirib qoyuram yerinə. 3x kvadrat çıxılsın 3x bərabərdir 0. Hər tərəfi 3-ə bölürəm. Qalır burada x kvadrat çıxılsın x bərabər 0. X-i mötərizə xaricə çıxarıq. Qalır burada x çıxılsın 1 bərabər 0. Bir dəfə bunu 0-a, bir dəfə də bunu 0-a bərabər edirik. x1 bərabər olur 0-a. x1 bərabər olur 0-a. x2 də bərabər olur 1-ə. Bizdən nə soruşur? A-nın qiymətini tapın. Köklərindən biri isə A-nın qiyməti. Biz elə A-nı soruşmuş, heç buna ehtiyac yox idi. Yəni 3, A-nın qiyməti 3 daha variantı. Burada nə deyir? Deyir, tənliyinin sonsuz sayda həlli varsa A-nın hansı qiyməti bu mümkündür. Biz bilirik ki, AX bərabər B olanda nə zaman tənliyin sonsuz sayda həlli olur? A bərabər 0, B bərabər 0 olarsa. Qaydaları mütləq bilmək lazımdır. A-nın yerində burada bu var. Bu A-nın yerindədir. B-nin yerində isə bax bu ifadədir. İndi A kvadrat çıxılsın 11A çıxılsın 12 bərabər 0. Burada da A çıxılsın 12 bərabər 0. A bərabər oldu burada 12-yə. A-nın hansı qiymətində? İndi bu birisinə baxaq. Burada A1 ilə A2-nin cəmiyyətə görə 11-dir. A1 ilə A2-nin hasili isə mənfi 12-dir. Hansı dedilər olacaq? 12 və 1. Amma 12 müsbət, o birisi mənfi 1. Deməli elə 12 olacaq. Hər ikisini ödəyən olmalıdır ki, ikisini də sıfıra çevirsin. Cavab 12. Tənliyin deyir, həll edin. Bilirik ki, bu məxrəci 1-dir, çarpaz vuracaq. 3 vurarıq 2x çıx 8-ə, 1-i də vurarıq x üstə gəl 4-ə. Bunu açanda 6x çıx 24 bərabərdir x üstə gəl 4. X-ları bir tərəfə yığırıq, 6x çıx x bərabərdir 4 üstə gəl 24. Eləyir 5x bərabərdir 28. X-da tapsaq 28-i 5-ə bölərik. Bu da eləyəcək 5 tam 16. Bu da x bərabər B tənliyidir. Nə zaman? Yəni burada məsələn AX-i saxlasaq burada 15 o tərəf keçirsək mənfi olmuş. Nə zaman bu tənliyin həlli olunur? A 0-a bərabər B 0-dan fərqli olarsa. Burada da A 0 olarsa mənfi olur. Çünki niyə elə olmur uşaqlar? Çünki burada biz x-i tapsaq mənfi 15-i A-ya bölərik. Məxrəc də heç vaxt 0 ola bilməz deyə bu yazılmır. Və A bərabər 0. A-nın 0-a bərabər qiymətində. Burada tənliyi ayrı-ayrı sıfır. Həmişə hasil sıfırdırsa, mütləq tənliklərdən heç olmasa biri sıfır olmalıdır. Ayrı-ayrı bunları sıfıra bərabər edirik. 5x bərabər olur mənfi 4-ə, x bərabər olur mənfi 4-ü 5-ə bölsək, mənfi 0 onda 8. X çox 8-i də sıfıra bərabər edirik, x bərabər oldu 8-ə. Kökləri cəmini soruşur. Mənfi 0 onda 8 ilə 8-i toplasaq, böyükdən kiçiyi çıx, böyüyün işarəsini yazırıq. Müsbət 7 tam onda 2. Burada sadə tənlikdir. X keçirik sola, üstə gəl 5x bərabər 60. 20x bərabər 60. X-ə bərabərdir 3-ə. Burada indi 2 dənə tənlikdir, 2 dənə kəsirdir. Birinci bunları ortaq məxrəcə gətirir. Deməli, y kvadrat səgəl x. Məxrəcdə y-i çıxarsa mötərizə xaricinə y çox 3 qalır. Üstə gəl. Əslində baxın, məxrəclər sadəcə yeri dəyişikdir. Baxın, buna ehtiyac yoxdur. Baxın, məxrəci silirəm. Fikir verin, baxın, 3y çıx y kvadrat, burada y kvadrat çıx 3y-dir. Biz bilirik ki, a çıx b-ni biz b çıx a kimi yazmaq üçün qarşısına mənfi atıb yazırıq. B çıxısını a olur. Onda, deməli, biz bunun mənfisini qabağa atsaq, deməli, b yazarıq. Y kvadrat çıx 3y yazdıq. Üstə gəl, bunu belə yazarıq. 8y çıx 10, burada mənfini qabağa atıb yazaram y kvadrat çıx 3y kimi. Bərabər 0. Sonra bu mənfi gəlir, bax, bu müsbətə dəyir. Bax, bu. Dəyir bir-birinə, olur mənfi. Deməli, oldu bizim tənliyimiz y kvadrat üstə gəl 2. Məxrəcdə y kvadrat çıx 3y. Çıx, məxrəcdə y kvadrat çıx 3y. Yuxarıda 8y çıx 10. Ortaq məxrəc y kvadrat çıxılsın 3y. Yuxarıda birincidə y üstə gəlir ki, bu mənfi, bax, bunların hər ikisinə təsir edir. Olur, çıx 8y və mənfi dəyər üstə gəl 10, bərabər 0. Yuxarıda qaldı, deməli, y kvadrat çıx 8y üstə gəl 12. Bölünsün y kvadrat çıx 3y bərabərdir 0.
Biz bilirik ki uşaqlar, kəsrin cavabı nə zaman sıfır ola bilər? Sürət sıfır olarsa. Sürəti götürüb sıfıra bərabər edirik. Amma məxrəci də unutmuruq. Niyə? Məxrəc sıfır ala bilməz. Məxrəci də sıfırdan fərqli götürəcəm. Birinci onu yazaq. Bərabərdir, fərqlidir sıfır. Y çıxarıq nötərizə xaricində, y çıxısı 3-ü fərqlidir sıfır. Y sıfır olanda, bir də y çıx 3-ü sıfıra bərabər edəndən. Y fərqlidir 3-dən. Yəni, yuxarıda əgər bu qiymətləri alsaq, bunlar kök olmayacaq. Yəni, məxrəci çünki sıfıra çevirir. İndi sürəti sıfıra bərabər edək. Y kvadrat çıxılsa 8y üstə gəl 12 bərabərdir 0. Ümumiyyətlə tapsaq y1 ilə y2-nin cəmi 8. Y1 ilə y2-nin hasili isə bizə 12 verir. Bunlar da 6 ilə 2-dir. Deməli, y bərabərdir 2. Bizdən olsa köklər cəmini soruşur. Köklər cəmi 8. 20-də cavab 8. Onsuz da fikir verir uşaqlar. Bu 2 ilə 6 eləyir axı. Bunlar da bax, kənar kök deyil. Bax, bunlar 0,3 deyil. İkisi də ödəyəcək. Keçir uşaqlar ətraflı suallara. İndi 51-ə baxaq. Ən çox ətraflıya tənlik çox var. Tənlik tənliklər sistemi ətraflıya düşür bu qaydada. Deməli, baxın, bizə verib sarı. Deməli, 4 dənə sarıdır. 2 dənə qırmızı və bir də qutunun özü. Deyir ki, qutu ilə bu qovluqların birlikdə hündürlüyü, hamısının birlikdə hündürlüyü 68 və qırmızı qovluğun qalınlığı sarı qovluğun qalınlığının kimisindən 2 cm böyük. Onda sarıları mən x götürsəm, sarını x götürsəm, qırmızı bunun 2 mislindən 2 cm böyük. Bu da oldu 2x üstə gəl 2. Qutunun hündürlüyü isə bütün qovluqların qalınlıqları cəmindən 12 cm. Qalınlığı ilə hündürlüyü gedəcək də. Bütün qovluqlar nə qədərdir? Burada 4x, qırmızı isə 4x üstə gəl 4. Oldu 8x üstə gəl 4. Deməli, bütün hamısından 12 cm çox. Onda 8x üstə gəl 4-ün də üzərinə 12 gəlsəm, olacaq 8x üstə gəl 16. Yəni, qutu da bu. Artıq hazırda hər şey. İndi hamısını toplayıb cəmi 68-ə bərabər edirik. Qutunun hündürlüyünü tapın. Eyni rəngli qovluqların qalınlıqları bərabərdir. Deməli, 4x dedik ki, sarıdır. 4x üstə gəl 4 qırmızılardır birlikdə. Üstə gəl 8x 16 da qutudur 68-ə. 4x 8x o da 8x 16x üstə gəl 20 bərabər 68-ə. 16x bərabər 68-ə 20 çıxdıq 48. X də bərabərdir 3-ə. Bizdən qutunun hündürlüyü. Qutuda 8x üstə gəl 16 idi. 8-i 3-ə vuracam, üzərinə 16 gələcək. 24 üstə gəl 16. Bu da elədi 40. Deməli, uşaqlar, 52-də bizə nə deyir? Şəkildə də göstərir. Fikir verin. Deməli, buradan A-dan B-yə qədər, bir də burada C var. A-dan B-yə qədər verib bizə 44 kilometr və axın ilə istiqamət. A-dan C-yə qədər axın istiqamətində gedib. Bax, sürəti də verib cədvəldə. V plus axın istiqamətində 30 üstə gəl x-dir və bunu 4 saata gedib. C-dən B-yə burada bura, amma axına qarşı gedib indi. C-dən B-yə axına qarşı V minus bərabər 30 çıxılsın x. Bunu isə 3 saata gedib. İndi biz buradan AB ilə, bax, AB ilə BC-nin cəmi bizə AC-ni verəcək yol olaraq. Onda biz AC-nin məsafəsini tapmaq üçün V plusu T plusa vuraram. Axın ilə getdiyi zaman, axın ilə getdiyi sürətə vursam, taparam A-dan C-yə qədər məsafəni. Bu olacaq 30 üstə gəl x vurulsun 4. AB məsafəsini verib bizə 44. B-dən C-yə qədər məsafəni tapmaq üçün axına qarşı ilə, axına qarşı zamanla, axına qarşı sürətlə bir-birinə vuracam. 30 çıx x-i vuraram 3-ə. Deməli, bundan, yəni axın ilə A-dan C-yə qədər yol budur. Bərabər olacaq. Deməli, B-dən C-yə qədər yolu bax buradan tapırıq. Plus 44. 44 də A-dan B-yə qədərdir. Bunu vurub açsam 120 üstə gəl 4x. 90 çıx 3x üstə gəl 44.
4x'i burada saxlayıram. 3x'i sola keçirdim, müsbət 3x. 90 ilə 44'ü topladım, 134. 120'ni sağa keçirdim, çıx 120. 7x bərabərdir 14'ə, x də bərabərdir 2'yə. Bizdən çayın sürətini soruşur. Burada şərtdə də vermişdi bizə. X km/saat sürətlə, sabit x km/saat sürətlə axan çayın sürəti ilə x idi. Ümid edirəm başa düşdünüz. 53'də uşaqlar, burada tənlikləri çox diqqətlə yazmalıyıq ha. Yəni orada mütləq ardıcıllığa diqqət eləməliyik. Turistlər iki məntəqə arasındakı məsafəni hər gün eyni qədər məsafə qət etməklə 18 günə getməlidirlər. Tutaq ki, yəni x hər gün eyni qədər, yəni x saat gedir, tutaq ki, x saat gedəndə hər gün 18 gün müddətində birinci gün, ikinci gün, üçüncü gün hər gün x saat gedir. 18 günə çatır. Deyir, lakin onlar hər gün nəzərdə tutulduğundan 2 kilometr çox. Yəni onda x deyil, x üstə gəl 2 saat gedərsə. Tutaq ki, 5 saat hər gün getsə 18 günə çatır. 7 saat gedəndə 15 günə çatır. İndi biz bunu tapmalıyıq. Fikir verirsiniz, tərs mütənasibdir. Bax, zamanın sayı artanda günün sayı azaldı. Tərs mütənasib olanda qarşı-qarşıya vururduq da, bunu da. X-i vurdum 18'ə, bərabərdir 15 vurduq. X üstə gəl 2'yə. Oldu 18x bərabərdir 15x üstə gəl 30. 18x çıxılsın 15x bərabərdir 30'a. 3x bərabərdir 30'a. X də bərabərdir 10'a. Biz də bilirik ki, bu 10'dursa, bu da 18 gündürsə, bir günə 10 saat gedirsə və 18 günə çatırsa, 18'i 10'a vurub taparım ümumi yolda 180 kilometr. Deməli, məntəqə arasındakı məsafə 180 kilometrdir. 47'də bizə nə deyir? Deyir ki, iki fəhlə işi birlikdə 6 saata yerinə yetirir. Birinci fəhlə, yazaq bura, birinci və ikinci. Birinci fəhlə işi ikincidən 9 saat geçib. Deməli, ikinci x-dırsa, bu birisi x üstə gəl 9. Məsələn, biri 5 saata yerinə yetirirsə, o birisi 14 saata da, yəni. İkisi birlikdə isə 6 saata yerinə yetirirlər. Bizə birinci fəhlənin təklikdə nə qədər? Belə olanda həmişə fəhlə məsələlərində, hovuz məsələlərində 1 saatda nə qədər işin bir hissəsini də, yəni 1 saata nə qədər iş görəcəyini tapırıq. X-da 1, x üstə gəl 9'da 1'i toplayırıq, bərabər edirik 6'da 1. Hamısının tərsini götürüb toplayıb, bərabər edirik ümumi birlikdə işlədiklərinin tərsinə. Deməli, ortaq məxrəc. X vur, x üstə gəl 9. Birincini x üstə gəl 9'a vurarıq, ikincini x-a vurarıq. Oldu x üstə gəl 9, üstə gəl x bərabərdir 6'da 1'ə. Burada da olacaq 2x üstə gəl 9, məxrəcdə də x-in kvadratı üstə gəl 9x bərabərdir 6'da 1'ə. Çarpaz vursaq x kvadrat üstə gəl 9x bərabər olur 12x üstə gəl 54'ə. Sola versə hamısını x kvadrat üstə gəl 9x çıxılsın 12x çıxılsın 54 bərabərdir 0. Qalır burada x-in kvadratı çıxılsın 3x çıxılsın 54 bərabərdir 0. x1 ilə x2'nin cəmi bizə müsbət 3, x1 ilə x2'nin hasili isə mənfi 54 verir. Bu 9 mənfi 6 eləyəcək. 9 mənfi 6, x-i də mənfi götürə bilmərik də. Bizdən birinci fəhrən soruşduğu üçün 9 üstə gəl 9 eləyəcək 18. 48'də bizə nə deyir? Tələbə iştirak etdiyi sonuncu imtahanda 50 bal yığarsa, bütün imtahanlardan yığdığı orta bal 50'dir. Deməli, gəlin biz ümumi sonuncudan əlavə hamısını, bütün imtahanların yığdığı balların cəmini, biz bilirik ki, nədir bu ədəd orta? Cəmin saya nisbəti. Cəmi x götürsəm, amma sonuncunu saymıram da, sayı da n götürürəm. Deməli, cəm üstə gəl, sonuncu 50'dirsə, sonuncuda 50 yığarsa, bölürəm sayına, bərabər edirəm, deyir, orta balı 50 olacaq. Son imtahanından 74 yığsa, 74 bal yığsa, yenə say eyni daha aşağılar, bərabər 56 olacaq. Deməli, x üstə gəl 50, bərabərdir 50 enə, çarpaz vurdum, bu məxrəci 1'dir deyə. Bunun məxrəci 1'dir, x üstə gəl 74'ü də bərabər edirəm 56 enə. Burada görürsünüz ikisinə, buradan gəl x tapaq, gətirək sonra burada qoyaq yerinə. X bərabər olacaq 50 n çıxılsın 50. Gətirib burada yerinə qoysam,
50n çıxılsın 50. Üstə gəl 74 bərabərdir 56n. Bu da 50n sağa keçirsək, saxlayın burada bir dəqiqə. Üstə gəl 24 bərabərdir 56n. Sonra deməli 24-ü saxladım solda. 56n-dən çıxdım 50-ni. 50n. Burada 24 bərabərdir 6-nə, n də bərabərdir 4-ə. Deməli 4 dənə imtahan ümumilikdə. Ümumilikdə neçə imtahanda iştirak edib 4 dənə sayı soruşurdu bizdən. 49-a baxaq. Deyir, əvvəlcə kostyumla ayaqqabının birlikdə qiyməti 640 manat idi. Gəlin kostyumu x götürək, ayaqqabını y götürək. Əvvəlcə bunların qiyməti olub 640 manat. Sonra deyir ki, həmin kostyuma əvvəlki satış qiyməti 20% qədər, ayaqqabıya isə 40% qədər endirim edildi. Endirim edilirsə biz x-in 20%-ni tapsaq, 120-yə vururuq. Burada qalır 0.2x. Yəni bununla bu gedir 0.2 x-ə vurur. Bu qədər endirim olunur. Yəni endirim olunanda çıxırıq da əvvəlki qiymətin özündən bunu çıxırıq. Qalır burada 0.8x. Qaldı 0.8x. Çox vaxt uşaqlar 0.2 götürür. Diqqətli olun. Ayaqqabıya isə 40% qədər endirim olunur. Y-dən də çıxıram 0.4y olur 0.6y. Üstə gəl 0.6y deyir olub qiymətlər 484. Endirimdən əvvəl kostyumun qiyməti neçə manat idi? Məsələn, tənəklər sistemi qurmaq. Tənəklər sistemi hazırdır. Deməli, aşağını 10-a vuraq ki, amma vuranda da bilirik 3-ünü də vurmalıyıq. 10-a vururuq ki, 10-luq kəsirdən azad edək. Bu olacaq 8x, bu olacaq 6y, bu da olacaq 4840. İndi yuxarını, gəl aşağıdakı tənliyi 2-yə bölək, biraz da sadələşsin. X də gəl y bərabərdir 640-a. Bu 2-yə bölsəm 4x, bunu bölsəm 3y, bunu da 2-yə bölsəm 2420. İndi yuxarıda gəl y-ləri bərabərləşdirək 3-ə vuraq. Onda olacaq 3x üstə gəl 3y bərabərdir 1920. Sonra indi burada mənfi 3-ə də vura bilərdik, toplayaq və burada tərəf-tərəfə çıxada bilərik. Aşağıdakılardan yuxarıdakılar çıxsaq 4x-dan 3x çıxsaq x qalır, 3y-dən 3y çıxdıq 0 qalır. 2420-dən də 1920-yə çıxırıq. Da qalır 500. Bizdən nəyin qiymətini soruşurdu? Kostyumun. Kostyumda x götürmüşdük. Doldu 500. Cavabımız elə 500. Axırıncı suala baxaq. 50-də 20 nəfərdən ibarət turist qrupunda qadınların yaşlarının ədəd ortası 24-dür. Kişilərin yaşlarının ədəd ortası 29-dur. Bu turistlərin bütün hamısının yaşlarının ədəd ortası 20. Onda gəmbilini. Deməli, qadını. Yaşını x götürək, yaşları cəmi. Yazıram altda. Sayı isə götürək A. Kişilərin yaşları cəmini y götürək. Sayını götürək B. Bizə deyir ki, 20 nəfərdən ibarətdir. Onda A ilə B-nin cəmi sayılar 20-dir. Və indi qadınların yaşları ədəd ortası 24-dür. Qadınların yaşları cəmi x-dır, sayı da A-dır. Cəmi sayı böldüm bərabərdir 24-dür. Kişilərinin yaşlarının ədəd ortası, yəni y cəmdir, böldüm sayına bərabərdir 29-a. Bütün turistlərin yaşlarının ədəd ortası 26-dır. Bütün turistlər nə qədərdir? A üstə gəl B saydadır cəmi. Bölürük, yox o saydır. Yaşlar cəmini, yəni x üstə gəl y bölürük sayı A üstə gəl B-yə. Cəmi sayı böldük, bu da eləyir 26. İndi gəlin bir-birindən ifadə edək bunları. Buradan x-i tapsam 24a-ya bərabər olacaq. Buradan y-i tapsam 29b-yə bərabər olacaq. Burada da x üstə gəl y bölünsün. A üstə gəl b də 20-dir. Bərabərdir 26-ya. Sonra buradan x üstə gəl y tapsam bərabər olacaq 520-yə. Sonra burada A üstə gəl B bərabər 20-dən. A-nı B ilə ifadə edib x üstə gəl y 520-dir. Düzdürmü? X üstə gəl y-in də yerinə 24a 29b yazaram.
24A üstəgəl 29B bərabərdir 520-yə və A üstəgəl B-ni də bərabər edərəm 20-yə. Bu şəkildə. İndi belə eləyək. Aşağını vuraq 24-ü, sonra tərəf-tərəfə çıxaq. 24A üstəgəl 29B bərabərdir 520-yə. Ya istəyirsiniz mənfi 24-ə vurun, toplayın, fərqi yoxdur. Mənfi 24A çıxılsın 24B bərabərdir. Bu da verəcək mənfi 480. Sistemi alıb toplayıram. Bunları topladım, getdi 0-a. Bunları toplasam 5B qalacaq. Bunları toplasam deməli 40 olacaq. B də bərabərdir 8-ə. Bizdən kimin sayını soruşur? Neçə qadın? Biz qadınları B-yə görə kim götürmüşük? B kişilər idi. Cəm də 20-dir. Bax, burada cəmlərdə 20-dir. 20-dən də bu 8-i çıxıram. Qadınların sayı 12 nəfər. Bu qədər uşaqlar. Təhlüklərin də izahı bitdi. İnşallah növbəti izahda çəkəcəm.